Realdasız. Yuxarı siniflərdə və universitetlərdə təhsil qismən bərpa olundu. Hazırda Təhsil Nazirliyinin briefingi keçirilir və Təhsil Nazirliyinin şöbə müdürü Vəfa Yaqublu ətraflı məlumat verir. Rayonlarında 5-9-cu sinif şagirdləri də əyani tədrisə cəlb olunacaqlar. Bu iki formada həyata keçəcək. Əgər məktəbin layihə tutumu və şagird sıxlığı fiziki məsafəni gözləməyə imkan verirsə, şagirdlər 5-9-cu sinif şagirdləri həftədə 5 dəfə əyani formada dərslərə başlayacaqlar. Necə ki, əvvəllər bu proses gedirdi. Əgər həmin məktəblərdə layihə tutumu və şagird sıxlığı fiziki məsafəni gözləməyə imkan vermirsə, bu siniflər 2,5 qrupa bölünəcək və şagirdlər həftədə 3 dəfə məktəbə gələcəklər. Biz dərs planlarını, dərs cədvəllərinin nümunəsini hazırlayıb yerlərə göndərmişik və orada 5-ci, 9-cu sinif şagirdlərinin ortalama 32-35 saat dərsləri olur həftə ərzində və əgər onlar həftədə 3 dəfə dərsə gələcəklərsə, hər yarım qrup 15 saat əyani dərslə təmin olunacaqdır. Digər saatlar isə virtual dərslərə keçəcəkdir. Həmçinin 8 fevral tarixindən Təhsil Nazirliyinin tabeliyində olan, müstəqil binası olan Uşaq Gənclər İnkişaf Mərkəzlərində də məşğələlər bərpa olunacaq həftədə 2 dəfə əyani formada və burada da əgər binanın maddi texniki imkanı uşaqlar arasında fiziki məsafəni qorumağa imkan verirsə, bu məşğələlər həyata keçirəcəkdir. 15 fevral tarixindən etibarən Bakı, Sumqayıt şəhərlərində və Abşeron rayonunun ümumi təhsil məktəblərində 5-9-cu sinif şagirdləri əyani tədrisə cəlb olunacaqlar. Onlar həftədə 2 dəfə gələcəklər dərslərə. Bir daha xatırladırıq ki, Bakı, Sumqayıt, Abşeronda məktəbə hazırlıq mərhələsindəki şagirdlər həftədə 2 dəfə, İbtidai təhsil səviyyəsində 1-4-cü sinifdə oxuyanlar həftədə 3 dəfə dərsə gedirdilər. Bu rejimdə onlar davam edəcəklər. 5-9-cu sinif şagirdləri həftədə 2 dəfə əyani dərslərə gələcək. Yerdə qalan dərslərini isə virtual rejimdə davam etdirəcəklər. 10-11-ci sinif şagirdləri hələ ki, bütün dərslərini onlayn rejimdə davam elətdirəcəklər. Bir də yaxşı xəbər odur ki, 15 fevral tarixindən məktəbə qədər təhsil müəssisələri, yəni uşaq bağçaları fəaliyyətini bərpa eləyir. Ali və orta ixtisas təhsili, peşə təhsili müəssisələrində də mərhələli şəkildə əyani tədrisə qayıdırıq. Burada vəziyyət belə olacaq ki, tibb, yaradıcılıq, mühəndislik və s. bu kimi ixtisaslar üzrə təhsil alan tələbələr laborator məşğələlər tələb olunan fənlər üzrə əvvəlcədən hazırlanmış cədvəllərlə əyani şəkildə işə başlayacaqlar. Onların mühazirələri, digər seminar və praktik məşğələləri isə əvvəldə olduğu kimi onlayn rejimdə hələlik davam edəcəkdir. Vəfa xanım, Elvi Gülovanoğlu, Bakı TV-dən. Müəllimlərin vaksinasiyası ilə bağlı hər hansı bir müraciət daxil olub olmayıb? Ümumiyyətlə, müraciət edəmişsinizmi, yoxsa könüllülük prinsipidir? Vaksinasiya prosesi plandadır. Müvafiq qurumlar bunu öz planlarına uyğun həyata keçirəcəklər və məlumdur ki, müəllimlər də risk qrupunda olan insanlar kimi ilk növbədə keçəcəklər vaksinasiyada. Vəfa xanım, Hüsal Məhmədov İctimai Televizyə. Hər hansı bir sinifdə şagirdlərin yarısı ərzə yazıb, islah təhsili davam etdirmək istəyirsə, müəllim hər iki halda necə dərs keçirir? Həm dərslə bu ənənəvi üsulla təbiriz, həm də distant təhsil. Belə işinlə bir yerdə davam etdirəcəkmi? Həyatda situasiyalar çox müxtəlif olur. Bu cür spesifik hallar məktəb səviyyəsində müzakirə olunub, həllini tapır. Məktəb vəziyyətdən, müəllimin dərs yükündən, şagirdlərin qruplaşmasından, məktəbə gəlməkdən ehtiyat edən və məktəbdə oxumaq istəyənlərin qruplaşmasından asılı olaraq məktəb səviyyəsində qərar verilməsi düzgündür. Vəfa xanım, bu peşə təhsil müəssisələrində bilirik ki, əyani təhsil vacibdir. İstərdik bu haqda danışaq. Peşə təhsil müəssisələrində əyani təhsil niyə bu qədər gecikdir?
epidemioloji vəziyyətdən irəli gələrək, çünki bütün dünyada bu ardıcılığı gözləyirlər. Birinci insanın sağlamlığı, ikinci yerdə isə təhsili. Elə bunu nəzərə alaraq bayaq biz qeyd etdik ki, peşə təhsili müəssisələrində də praktik məşğələlər, laboratoriyada üzbəyüz öyrənənlə müəllim arasında interaksiyanın tələb olunduğu fənlər mütləq əyani formada keçiriləcək. İbrahim Şahoğlu, Xəzərdir. Bunda belə çıxır ki, həmin ali təhsil müəssisələrinin tələbələri və yaxud peşə ixtisası təhsilində yalnız praktiki məşğələlərdə, laboratoriyalarda onlar yəni onlayn, daha doğrusu əyani dərslər, bəli. Qalan dərsləri olmur. Qalan dərsləri isə ilin əvvəlində olduğu kimi onlayn rejimdə davam edir. Mühazirələr onlayn olacaq, seminarlar onlayn olacaq və dediyim ixtisaslar üzrə, yaradıcılıq ixtisası, tibb, mühəndislik ixtisasları üzrə hardakı laboratoriyada işləmək vacibdir. O fənlər, o məşğələlər əyani keçiriləcək. Təşəkkür edirəm sizə, çox sağ olun. Hər şeydən axtaslar. Bugün vəziyyətin pisləşməsi 15-inə yox, haradasa 24-ünə çəkəcək. 15-inə təsir eləməyəcək bugünkü vəziyyət. Çünki hələ ki yoluxma sayı kifayət qədər stabildir.